Aleyküm selam ve rahmetullahi berekatuhu. Elbette ki eğer bir insan dini kitaplar okuyup ve başa düşüpse, dərk edibsə ki, Müslüman olmak için imana gelmeye lazım, İslam'a gelmeye lazımdır ve İslam'ın buyurdukları emirleri yerine getirip qadağan çekilirse, elhamdülillah çok güzeldi, yaxşıdır. Yani hidayetine sebep belə deyək, okuduğuları kitaplardır. Çünkü elə insanlar var onun hidayetine dəvət yolu ilə, hər hansı bir şəxsin ona danışması yolu ilədir. Elə insanlar da var da mütaliə yolu ilə hidayet olur. Yani eline keçen dini ədəbiyyatı, dini kitabı okuyur, öyrənir, dərk edir. Elhamdülillah Allah subhanahu taala qəlbin açır və hidayet olur. Qardaş sor ki, rəhmət mələkləri yer üzündə Allahın hansı əmirlərini yerinə yetirməklə məşğuldurlar? Yani rəhmət mələkləri ümumiyyətlə aydın məsələdə adından gördüyün kimdə həmən yerə rəhmət nazil olur, həmən rəhmət mələkləri nazil olur. Eyni zamanda rəhmət mələklərin nazil olan yerdə sakitçilik olur. Yəni insan qəlb rahatlığı tapır, heç bir sıxıntı zad kesilmir. Eyni zamanda insan əminamansızlıq içində olur, xof içində olmur. Və əlbəttə ki, onların da yerə enməsi aydın məsələ ki, həmən yer həmən endikləri yerdə əminamansızlığın, ondan sonra sakitçiliyin, rəhmətin bərqərar olmasıdır. Aleyküm selam ve rahmetullah ve berekatuhu. Kardeş sual verir ki, eğer imama tabi oluramsa, imam rükudan kalkandan sonra ben de ellerime bağlamalıyam mı? Elbette ki bu meselede imama tabi olmasan da olar. Çünkü bu, ümumiyyətlə imamın ne elədiyini arkadaşlar görə bilmir. Bəlkə imamın arkasındaki görə bilən bilir, görə bilməyən bilmir. Ama sırf rükudan kalkandan sonra ellerin bağlamalı şart değil ki, sən de onun kimi bağlayasın. Çünkü bu alimler arasında ixtilaflı məsələdir. Və buna sünnet deyən də var və demeyen də var. Ona görə bu məsələdə tabi olmasan da olar. Və aleyküm əssalam və rahmatullahi və bərəkatuhu. Bəli qardaş, 5 namazın 5-inə də əzan olmalıdır. Yəni əzan verilməli, sonra da namaz qılınmalıdır. Və aleyküm əssalam və rahmatullahi və bərəkatuhu. Qardaş sual verir ki, deyir, YouTube'da Qanqanın həyatına baxdım. Yəni onun nə işinə məşğuldur, nə edir, nə etmir. Və gördüm ki, falazada baxıram, gələcəkdən falan belə şeylərdən xəbər verir. Və deyir, nə etməliyəm, tövbə etməliyəm, yoxsa yox. Aydın məsəl ki, ümumiyyətlə, falçıların yanına getmək olmaz və gedib onların dediklərini təsdiq eləmək olmaz. Çünki Allahın Rəsulü buyurub ki, kim kahinin və yaxud da sehirbazın falçının yanına gedərsə və onun dediklərini təsdiq edərsə, Muhammedə nazil olana küfr etmiş olur. Və bir rivayətə gəlib ki, onun namazı 40 gün qəbul olmaz. Amma bu, ola da bilər ki, insan həmən bu cür insanlar, yəni haqqında məlumat toplayır, öyrənir ki, ona qarşı rəddiyələri olsun, elm əsası olsun ki, dəvətində istifadə edə bilsin. Çünki əlbəttə ki, bir insan bir kəsi dəvət eləmək üçün hökmən dəvət elədiyini tanımalıdır. Və ola da bilər ki, hər hansı bir dəvətçi, məsəl üçün bu qanqadı filandır, bundan, bu cür insanlardan xəbəri yoxdur və o artıq çox böyük bir insanları azdırmaqla məşğuldur, insanlar ona artıq iman gətirmiş olur və ona rəddiyələr vermək üçün əlbəttə ki, ilk öncə onun belə deyim, həyatını öyrənmək lazım, kimdir, harada yaşayıb, nəçidir, hətta rəddiyə verəndə kimsə onun dedikləri barədə şübhələr toplayanda o şübhələri layiqincə dəf etməyi bacaraq. Bu məqsədən bəli, onu araşdırmaq, öyrənmək olar. Amma yox, kimsə iman gətirmək baxımından oyla maraqlanırsa, ki görün, bəlkəm düz deyir, bəlkəm belədir, əlbəttə ki, o cür insan tövbə eləməlidir, istifar eləməlidir. Amma məlumat toplamaq, yəni dəvətdən ötürü ona, yəni onun gətirdiyi şübhələri dəf eləməkdən ötəri, bəli, maraqlanmaq olar. Aleyküm əssalam, rahmatullah, bərəkatuhu. Qardaş soruşur ki, deməli, ad dəyişmək üçün qadının qulağına dua və yaxud ayə oxuna bilərmi? Bu barədə dəlil varmı? Ad dəyişmək üçün elə mücərrəd gedib lazım olan orqanlarda sənəd verib ad dəyişmək olar. Amma bundan ötürü nə bilim, kimisə qulağına nəsə doxmaq, neynəmək, bu barədə heç bir dəlil sübut yoxdur. Yəni, buna heç bir əsas da yoxdur. Aleyküm əssalam, rahmatullah, bərəkatuhu.
Eğer bir veriliş mi deyim, kino mu deyim, nəsə, eğer orada haramlar varsa, musiqi, naməhrəm ve diğer şeyler, elbette ki ona bakmak olmaz. Xüsusən də yeri haramlar varsa. Ama haramlardan təcrid olarsa ve məlumat baxımından her hansı bir haberler veya ictimai bir verilişe insan dinleyebilir. Aleyküm selam rahmetullah berekatuhu. Bəli, təkcə vitrə deyil, hətta digər camat namazlarında da əgər ümumi millete sıxıntı falan gəlibsə, bəli, dua eləmək olar. Axırıncı rükətində, ondan sonra sübhün ikinci rükətində və yaxud da işanın axırıncı rükətində, bəli, dua eləmək olaraq. Aleyküm selam rahmetullah berekatuhu. Bəli, qardaşım, vitr namazında qunut, hərdən qunut tutmaq olar. Allah pisləsə, eğer her hansı bir sıkıntı, problem varsa, her defa, her gece vitrinde qunut tutup Allah dua edip dua edebilir. Aleykümselam, rahmetullah, berekatuhu. Kardeşim, eğer seccadelerde üstünde Kabe'nin veya da Muhammed sallallahu aleyhi ve sellem'in qəbri olan, yani ev olan otaların şekli falan varsa, düzü namaz batıl değil. Namaz batıl değil. Ama alimlerden ondan çekindiren var. Ki eləmək olmaz. Niyə görə ki? Çünki tədricən Kəbənin və yaxud da ki digər meçidlərin şəkillərinin yerdə olması bu artıq ayaq altına ayaq altı halında gəlib çıxır. Ola bilər ki bir yerdə insanlar məsəl üçün onun namaz qıldıqları yerə səriblər və qabaqlarını ora kesirlər, bura kesirlər və ola bilər Kəbənin həmən o rəsmi olan səcdə də ayaq altında olsun. Bəli, bu baxımdan çəkinmək daha yaxşı. Yəni bu cür səccadələr alınmasa daha yaxşıdır ki, hətta istehsalçılar da istehsal eləməsinlər. Çünki cahil insanlar çoxdur. Yəni bu cür şəkillərə meyllənirlər, alırlar və istehsalçı da bunu davam elətdirir. Amma insan səccadə alanda çalışmalıdır ki, naxırsız, filansız, bir rəngli və ya da naxırsız bir səccadələr alsın ki, hətta namazında onun fikirlərin necə deyim, yayındırmasını. Aleyküm selam ve rahmetullah ve berekatuhu. Kardeş soruşur ki, deyil, ifadəmə görə bağışlayan kusanda veya qaytaranda dəstəmaz pozulur mu? Ümumiyyətlə, alimlerden kusmağı, qaytarmağı iki qismə bölənlər var. Yəni, bilərəkdən əllərini salıb qaytarana və ixtiyarı olmadan, yəni qaytaranlar. Düzdür, bu məsələ xüsusən də orucda daha önəmlidir. Çünki fəqihlər bilə-bilə qaytaranla bilərəkdən olmayan qaytama arasında fərq görüblər. Və kimsə bilərəkdən oruc qaytarırsa onun orucunun pozulmasını bildirirlər, amma kimsə ixtiyarı olmadan qaytarırsa orucunun səhih olmasını bildirirlər. Eləcə də dəstəmazda da bu cür, yəni ixtilaf var. Düz ixtilaf zəif olsa da amma rəylər var. Baxmayaraq ki, cümhurun rəyi odur ki, yəni qaytarmaq dəstəmazı pozmur. Amma hər bir halda insan qaytarandan sonra ehtiyat edib dəstəmaz alsa daha yaxşı olar. Vəleykum assalam, rahmetullah, bərəkatuhu. Axıcan, insan qəbirə qoyulanda iki mələyin adı Münkər və Nəkirdir. Və onların da əməlləri ondan ibarətdir ki, onlar qəbirdə olan, yəni insanın sorğu-sualı ilə məşğul olurlar. Onların işləri o dəxi. Yəni onların vəzifələri qəbirə qoyulan insana sorğu-sual olunsunlar. Aleyküm selam ve rahmetullahi berekatuhu. Kardeş deyir ki, bildiğimize göre Adem aleyhisselama şeytan cennette ona vesvese vermişti. Ve o cennete şeytan nece girmişti? Evvela kardeşim, o cennet kıyamet günü iman getirenler için, salih olan insanlar için halk olunan cennet değil. O cennet Adem ve Havva için halk olunan bir cennetiydi. Ve kısaca da olarak onu demek lazım ki ve şeytanın ora vesvese eləməsinə heç bir maneə yoxdur. Çünkü Allah Subhanahu bunu qadağan eləməmişdi. Ve qadağan eləmədiyinə göre de bəli şeytan hemen o cennette Adem veya da Havva'ya aleyhisselama vesvese edə bilərdi. Aleyküm selam ve rahmetullahi berekatuhu. Ümumiyyətlə, əsr namazından sonra sünnet kılmak barədə yani alimlerden diyen var, yani hadise esaslanırlar. Ama yani bu meseleni muasir alimlerden kiminse onu ispat edip ona əməl edeceğini tam dəqiq bilmirəm. Səhv etmirəmsə bir dənə Şeyh Albani bu məsələdə rəy bildirir. Ama diğer alimlerden bu məsələ barədə mən bir şey bilmirəm. Və həqiqətən də əgər bir məsələ barədə
Yani bir sahih hadis varsa, yani heç bir onun sahihliğine şək şübhə yoxsa, artık o hadise əməl olunan hadistir. Artık bakılmır ki, kim buna hədiyə, kim icazə verir və kim icazə verməyib. Çünkü bize önemli olan hadisin sahih olmasıdır. Ve sahih hadis varsa, elbette ki onu ihmal etmək lazım deyil, ona əməl etmək lazımdır. Vəleykum əssalam və rahmetullah və bərəkatuhu. Qardaşımız soruşur ki, yaşlı nənədir, özünü ayaq yoluna çatdıra bilmir. 5 vaxt namazı hər dəfə yunmalıdır mı? Ona hər dəfə baxan yoxdur. Bunu onun üçün nətər asanlaşdırmaq olar. Əvvəla qardaşım, Allah subhanahu taala o cür nənənin ömrünü uzun eləsin və digər qocalara da hidayət eləsin. Onlar da ibadətə gəlsinlər. Çünki onlar ölümə daha çox yaxındılar yaş etibarıyla. Amma qədər etibarıyla Allah bilir kim tez, kim gec dünyasını dəyişəcək. Və o cür nənəyə əvvəla onu bildirmək lazım ki, o cür nənə üçün şərt deyil ki, hər namazını öz vaxtında qılsın. Əgər o nənədə bu cür taharət problemi varsa, yəni çatdırmaq, batırmaq varsa, qoy nənə sübhü ayrıca qılsın, amma zöhrlə əsri birləşdirsin və məğribin işağını birləşdirsin. Hətta bu cür çətinliklərdən uzaq olmaq üçün. Yəni bu çətinlik onun üçün artıq biraz yüngülləşmiş olsun ki, o da hər dəfə bu cür çətinliyin qarşısında qalmasın. Vəleykum əssalam və rahmetullah və bərəkatuhu. Qardaşımız soruşur ki, zəkat necə hesablanır? Əvvəla qardaş, zəkat İslamın 5 rükunundan biridir. Və zəkatın ayrı-ayrı qismləri var. Yəni heyvanın zəkatı var, əkin-biçinin zəkatı var, meyvə-meyvənin zəkatı var, qızıl-gümüşün zəkatı var, ticarətin zəkatı var və ticarətə yönəlmiş hər bir şeyin öz zəkatı var. Eyni zamanda daşınmaz əmlak, torpaqlar, evlərdir, onların da öz zəkatları var. Yəni bunlar hamısı qısaca olaraq böyük bir elmin bir hissəsidir. Yəni qısaca başlıqlar verdim. Və ümumilikdə əgər qardaşı ticarət maraqlandırırsa, yəni qardaş əgər onun deməli maya dəyəri 85 qram qızıl dəyərindən qiymətində olubsa və sonra ticarətə başlayıb və üstündən bir il tamamlanıbsa, bir ilin tamamında bütün ticarətini hesablayır. Yəni olan mallarını, yəni bugünkü günün satış qiyməti ilə mallarını hesablayır və evində olan qızılının, gümüşünün, pulunun, xarici valyuta olaraq və s. bunlar da hamısının üst-üstə gəlir, yəni qiymətləndirir, üst-üstə gəlir və o məbləğin 1/4-ünün zəkat çıxarır. 1/4-ünün zəkat çıxarır. Yox, əgər qoyundursa, arpa, buğdadırsa və yaxud da ki, digər ticarətə ərz olunmuş mallarsa, bunların özlərinin ayrı-ayrı belə qaydaları var, ayrı-ayrı şərtləri var və hansı lazım olsa o qismi də soruşa bilər inşallah. Vəleykum əssalam və rahmetullah və bərəkatuhu. Qardaş sual verir ki, İbrahim Hoca, Ali Hoca, Əbu Ubeydə kimilər? Bunlar məlumdur. Kimlər qulaq asır? Amma bu şəxslərdə bizim çiyin-çiyinə namaz qıldığımız qardaşların azmasına bu dırnaq arası hocalar səbəb olur. Xülasə, bu şəxslərə Quranla və sünnə ilə hər hansı bir dəlil istəyirəm və nəsihət. Bərəkallahu fikum. Əssalamu aleykum və rahmetullah. Vəleykum əssalam və rahmetullah və bərəkatuhu. Qardaşım, mən əvvəla Ali Hoca'dır, Abu Ubeyde Hoca'dır, İbrahim Hoca'dır. Bunları tanımıram, dinlememişim bunlara. Ama biz defilerle bu yakınlarda da bir neçə şəxs haqqında da soruşur. Və dedim, qardaşlar, bu adların bugün bir neçə olması sabah üçün arta da bilər, daha da çox ola bilər. Önəmli olan adlar deyil, önəmli olan insanın özünün usul və qaydalarını bilməsidir. Qardaşım, həmən qardaşlara öz etiqadından, öz mənhəcindən suallar verin. Görün, bilirlər, bilmirlər. Bilmirlərsə, qoy gedib öyrənsinlər. Qoy əhlüsünnənin etiqadını öyrənsinlər, əhlüsünnənin mənhəcini öyrənsinlər, əhlüsünnənin bidətçilərlə olan müamiləsini öyrənsinlər. Ondan sonra da qardaşım o şəxslərə qulaq assınlar. Yəni biz tanımırıq. İndi ola bilər ki, mən bunu deyəcəm, bir qardaş onun haqqında bir neçə məlumat göndərəcək. Amma daha danışmaq istəmirik qardaşım. Bu şəxslər haqqında yoruluruq qardaş. Yəni bu gün İbrahim Hoca'dır, sabah Ali Hoca'dır, o biçin Ubeydə, o burada, o biçin filan Hoca'dır, sonra daha o biri Hoca'dır. Bizə bu hocalar, onların danışıqları önəmli deyil qardaşım. Önəmli olan o qardaşlara, onları dinləyən qardaşlara müraciət edin ki, ay qardaşım, sən özün əhlüsünən usul etiqadın mənhəcini bilirsən yoxsa yox? Əvvəla öyrən, onları sonra isə inşallah yəni başa dinləmək və özünün usul qaydaları öyrən, ondan sonra başqalarına dinlə.
Ve dinleyenden sonra artık bileceksin ki bak burada Ali Hoca bunu sünneye zid dedi. Burada ise səhv dedi, burada ise bu cür dedi. Ama her defa adları tezeleme eləmək, axı, biz de yok olur axı, bu adlar hakkında danışmadan. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verir ki, biri digərinin əqidə ve mənhəzinin düzəlməsinə səbəb olur. Və bir müddətdən sonra o yeni öyrənən, yəni öyrədilən, kimisə tərəfindən öyrədilən, düzələn insan onu öyrədənin mənhəcində, əqidəsində nəsə xatalar filanlar irad eləmək istəyir, ola bilər səhv deyilir. Əvvəla qardaşım, onu demək lazım ki, bir insan əgər əqidə və mənhəcinin öyrənilməsinə insan səbəb olursa və çalışsın ona əxlaq haqqında da biraz öyrətsin ki, yəni sabahçın bu problemlərlə üzləşməsin. Amma insan özü yeni öyrənməyə başlayır və öz müəllimində nəsə xata filan axtarırsa, bəli, əvvəla ola bilər ki, ola bilər həqiqətən onun müəllimində xata olsun, amma o xatanın bildirilməsinin özünün üslubları, qaydaları var. Və ilk öncə insan özü tam dürüst öyrənməli, dəqiq öyrənməli, ondan sonra kimdəsə xata axtarmağa meyillənməli. Xüsusən də əgər insanın özünə öyrədirlər və insan tam öyrənməmiş, tam bilməmiş, başlayır artıq pretenziyalar axtarmağa. Falan kəsdə bu cürdür, falan kəsdə bu cürdür. Bəli, bu cür insana nəsihət eləmək lazımdır. Ən birinci öyrən, tam dəqiq öyrən. Ondan sonra isə xataları, kimdə xata görürsənsə, hətta öz müəllimində belə xata görürsənsə, o xatanın ərz olunma qaydaları, şərtləri, ədəbləri, əxlaqı var. Aleykum assalam, rahmatullahi bərakatuhu. Qardaşım, əgər bilirsənsə ki, bir qohumun sizə gələndə, yəni cadu olunan qidalar gətirirsə, əlbəttə ki, ondan qəbul etməyin və toxunmaz halda saxlayın və onlar gedəndən də sonra onları itə pişiyə də belə yönəldə bilərsiniz. O it, pişik və digər məxluqatlar ondan faydalansınlar. Amma həmin qohumdan əlaqəni kəsmək düzgün deyil. Çünki o artıq, belə deyim, cəhalətin, zülmətin, şirkin, küfrün içindədir. Bu cür insanlara bizim yardım etməyimiz gərəkdir. Əgər biz onların qohumları olduğu halda onların əlaqəni kəsiriksə, bəs onda o yazıqlara kim hidayətə çatdırmalı, kim bildirməlidir? Bəli, özünü qorumalısan, onun şərindən, onun fitnəsindən qorumalısan və onun törədə biləcəyi xətədən qorumalısan. Hətta yeri gələrsə, əlaqəni mücərrə telefonla da saxlaya bilərsən, heç evə də belə gəlməsin. Amma tamamilə kəsmək olmaq, dediyim kimi, onların da hidayətə, dəvətə ehtiyacları var. Aleyküm assalam, rahmatullahi bərəkatuhu. Bəli, qardaşım, Şeyx Hüseyin Rahmallanın qızınla yazılan kəlmələri çox dəyərlidir ki, neçə-neçə kisi əməllər vardır ki, niyyət səbəbi ilə böyüdülür. Yəni, xırda bir əməldir, amma insanın niyyəti onu daha da böyük bir əmələ çöndərir və neçə-neçə də böyük əməllər vardır ki, insan qafilcəsinə və onun dəyərini, qədrini bilmədiyi halda onun cüzi bir şey olduğunu dəyərləndirir və bununla da o əməli qat-qat kiçiltmiş yan olur. Bəli, Şeyx Hüseyin Rəhməhullahın sözü dəyərlidir və qızımla yazılacaq, yəni sözlərdir. Hətta mən deyər ki, bugün belə deyim, manşetdə yazıla biləcək sözlərdir bu kəlmələr.